Herkese selam. Bu videomda ben trigonometrik funksiyonlar için toplama teoreminin izahını vereceğim. 30'dan 60'a kadar olan misalların izahını. 31 numaralı misalle başlayalım. Düsturların hansı doğru değil? Sinüs alfa minus sinüs beta beraber 2 sinüs alfa minus beta bölünsün ki vurulsun. Kosinüs alfa plus beta bölünsün ki belli. Bu düstur tamamıyla doğrudur. B variantı. Sinüs alfa plus sinüs beta beraber de 2 sinüs alfa plus beta bölünsün 2 vurulsun. Kosinüs alfa plus beta bölünsün 2. Bu düstur yanlıştı. Bu düsturda yanlış olan odur ki, bak bu plus olan da kosinüs alfa minus beta var ha. Bu minus olmalı. Eğer minuslusa sinüs olan yani hisse minus olacak. Kosinüs plus sinüs alfa plus sinüs beta ise onda sinüs olan hisse plus olacak ve kosinüs mutlak kosinüs alfa minus beta şeklinde olmalı. Ona göre B variantı doğru değil. 32 de bu tiplerde 30 numaralı mesela. Sinüs alfa plus kosinüs alfa beraber çöç altta çolarsa sinüs alfa plus kosinüs alfa hasını hesaplayın. Biz bundan çok işlemişiz. Ne indirik? Tabii ki kvadrata yükseldik. Sinüs alfa plus kosinüs alfa. Her tarafı kvadrata yükseltsek kosinüs alfanın kvadratı beraberdir. Çöç altında içinin kvadratı. Sinüs kvadratı alfa plus kosinüs kvadratı alfa plus 2 sinüs alfa kosinüs alfa beraber 2. Sinüs kvadratı alfa kosinüs kvadratı alfa bize 1 verir. 1 plus 2 sinüs alfa kosinüs alfa beraber 2. 2 sinüs alfa kosinüs alfa beraber 2'den 1 çıksak 1. 10 da sinüs alfa kosinüs alfa beraberdi. 1 bölünsün 2'ye beraber olacak. Veyahut da 0,5'e beraber olacak. 34 nömrəli misal. 34 nömrəli misalda deyilir ki, ifadənin qiymətini hesablayın. Hesablayaq. Sinüs pi bölünsün 6, 180 bölünsün 6, sinüs 30 dərəcə deməkdir. Sinüs 30 dərəcə qiyməti 2-də 1-ə bərabərdir. 2-də 1 plus 2 kosinüs 2 pi. Kosinüs 2 pi də aldığı qiymət 1. İçini 1-ə vursaq 2. Plus 3-də 1 kotanjens kvadratı pi bölünsün 6. Pi bölünsün 6 30 dərəcə. Kotanjens 30 dərəcə aldığı qiymət çöç altında 3. Kvadrat olduğuna görə onun kvadratı. Plus 4 sinüs 3 pi bölünsün 2 sinüs 270 dərəcə deməkdir. Sinüs 270 dərəcədə aldığı qiymət mənfi 1-ə bərabər. 4 vurulsun mənfi 1. Minus tangens pi bölünsün 4 45 dərəcə. Tangensin 45 dərəcədə aldığı qiymət 1. Minus 1. Plus 3 sinüs pi. 3 sinüs pi-də aldığı qiymət isə 0-dır. Yəni plus 3 vurulsun 0. Baxın bu şəkildə. Bərabər. Sadələşdirək. 2-də 1 plus 2. Çöç altta üçün kvadratı 3. 3-ü də üstə 1-ə vursaq 1. Plus 1, minus 4, minus 1, plus 0. Baxın bu şəkildə bərabər. 2-də 1-i 0-da 5, plus 2-nin üzərinə 1, 3. 3-dən 4 çıxsaq, mənfi 1 və mənfi 2. Bu şəkildə. 3, mənfi 1, mənfi 2. O da bərabərdir. Mənfi 5-nin üzərinə, müsbət 0-da 5-nin üzərinə mənfi gəlsək, doğru cavab olacaq, mənfi 1-da 5. C variantı. 35 nömrəli məsələ. 35 nömrəli məsələdə deyilir ki, sinüs kvadratı 17 dərəcə. Sinüs kvadratı 17 dərəcə, plus sinüs kvadratı 45, plus sinüs kvadratı 73. İfadənin qiymətini hesablayın. İfadənin qiymətini hesablayaq. İlk öncə nə eləmək lazım bunu hesablamaqdan ötürü? Bilirik ki, sinüs kvadratı 17 dərəcə. Bu ifadəni bu şəkildə yaza bilərik. Sinüs kvadratı 17 dərəcə. Plus sinüs kvadratı 45 dərəcə. 5 dərəcə. Plus sinüs kvadratı 73. Yaza bilərik ki, sinüs kvadratı 90 minus 73 ildə. 90 minus 17 dərəcə şəklində. O da bərabər. Sinüs kvadratı 17. Plus sinüs kvadratı 45 dərəcə. Və plus pi bölünsün 2 olduğuna görə adı dəyişir. Kvadrat olduğuna görə işarə önəmi yoxdur. Kosinus 17 dərəcə bərabər. Sinüs kvadratı 17, kosinus kvadratı 17. Bu bizə 1 verir. 1 plus sinüs 45 dərəcədə aldığı qiymət çöç altta bölünsün 2-dir və onun kvadratı. O da bərabərdir. 1 plus çöç altta 4-də 2 eləyir bu kvadratı. O da bərabərdir. 1 plus 2-də 1. O da bərabərdir. 1 tam 10-da 5. 1-in üzərinə 0-da 5 gəlsək, 1 tam 10-da 5. 35 olacaq. Doğru cavab D variantı. 36 nömrəli misal. İfadənin qiymətini hesablayın. Sinüs kvadratı 10, minus kosinus kvadratı 10. Bu, bizə tanış düsturdur. Lakin, bax, burada mənfiyə vursam hər tərəfi, yəni mənfinin mərtəzə xaricdən çıxarsam, 10-da olacaq kosinus kvadratı 10 dərəcə, minus sinüs kvadratı 10 dərəcə. 10 dərəcə bölünsün
4 kosinüs 20 derece. O da beraber menfi kos, bu bize kosinüs 2 alfa verir. Kosinüs 2 vurulsun 10 derece, bölünsün 4 kosinüs 20 derece. O da beraberdi. Menfi kosinüs 20 derece bölünsün 4 kosinüs 20 derece. Kosinüs 20 dereceler birbiriyle ixtisar gidecek. Bu da geride kalacak menfi 4'te 1. 36 olacak y variantı. 37 numaralı mesela. Tangens alfa beraber 3 olduqda tangens alfa minus pi bölünsün 4'ü hesablayın. Ümumiyyətlə tangens alfa minus pi bölünsün 4'ün açılışı var. Bərabərdir. Tangens alfa minus tangens pi bölünsün 4 bölünsün 1 plus tangens alfa tangens pi bölünsün 4 şəklində bərabər. Tangens alfanı bizə verib 2. Tangens pi bölünsün 4 tangens 45 dərəcə deməkdir. Və tangens 45 dərəcə aldığı qiymət 1'ə bərabərdir. Deməli tangens alfanı yerinə yazırıq 2 minus 1. 1 plus 2 vurulsun 1 şəklində. Bərabərdir. 1-i 3-dən 1 çıxsam 1, 1-in üzərinə 2 gəlsəm 3. Doğru cavab olacaq 3-də 1. 37 olacaq Y variantı. 38 nömrəli məsələ. Tangens 35 dərəcə bərabər alfa olarsa, kotangens 125 dərəcəni hesablayın. Kotangens 125 dərəcəni yaza bilərik ki, kotangens 125 dərəcə bərabərdir. Kotangens 90 plus 35 dərəcə bərabər. Kotangens 125 dərəcədə aldığı qiymət mənfidir. Qarşıya bir mənfi. 90 pi bölünsün 2 olduğuna görə adı dəyişəcək. Tangens 35 dərəcə olacaq. Bərabər. Tangens mənfi, tangens 35 dərəcədə aldığı qiymət A-ya bərabərdir. Yəni mənfi A. Doğru cavab olacaq A variantı. 39 da bu tipdə məsələdir. 40 nömrəli məsələ. İfadəni sadələşdirin soruşulur və sadələşdirək. Deməli deyir ki, kosinus 136 plus alfa bölünsün sinus 46 plus alfa. İfadəsini sadələşdirin. Kosinus 136-nı bu şəkildə yaza bilərəm mən. 90 üstə gələk, 90 üstə neçə gəlsə, 46. 90 üstə gələk 46 plus alfa bölünsün sinus 46 plus alfa şəklində yaza bilərəm. Bərabər. Baxın, kosinus 90 plus 46 plus alfanı da hər hansı bir bucaq kimi qruplaşdırıram. Baxın, bu şəkildə plus alfa bölünsün sinus 46 plus alfa bərabər. Kosinus 90 plus ikinci ribin bucağı olduğuna görə qarşı bir mənfi 90, yəni pi bölünsün 2 olduğuna görə adı dəyişəcək. Mənfi sinus və alfa. Alfanın da yerinə biz hər hansı 46 plus alfa demişdik. Bölünsün sinus 46 plus alfa. O da bərabərdir. İxtisar gedəcək bir-birilə. Mənfi 1. 40 olacaq. Doğru cavab mənfi 1. 41 də bu tipdə məsələdir. Sinus 148 yaza bilərsiniz. 90 plus 58 dərəcə. Yəni asanlıqla edə biləcəksiniz. 42 nömrəli məsələ. İfadənin qiymətini tapın. Sinus 237 dərəcə. Üstə gələk kosinus 33 dərəcə. Sinus 237 dərəcə yaza bilərik ki, nə cür yaza bilərik? Bunu yaza bilərik biz. Sinus 270 minus 33 dərəcə. Onda 270-dən 33 çıxanda 237. Bəli, 237-ni verdi. Plus kosinus 33 dərəcə, plus tangens 45 dərəcə. Bərabər. Sinus, ümumiyyətlə sinus 237 dərəcə, 3-cü rübün bucağı olduğuna görə, 3-cü rübdə sinusun işarəsi mənfi. 270, yəni 3 pi bölünsün 2 olduğuna görə adı dəyişəcək. Kosinus 33 dərəcə, mənfi kosinus 33 dərəcə, plus kosinus 33 dərəcə, plus tangens 45 dərəcə aldığı qiyməti 1. Kosinus 33-lər bir-birlə islak edəcək, bərabər doğru cavab olacaq 1. 43 nömrəli məsələ. 43 nömrəli məsələdə mötəzənin içində sinus kvadratı alfaya ortaq məxrəc gətiririk. Sinus kvadratı alfaya. 1 minus, 1-i də sinus kvadratı alfaya vursaq, sinus kvadratı alfa vurulsun. Tangens kvadratı alfa bərabər. 1 minus sinus kvadratı alfa bizə kosinus kvadratı alfanı verir. Bölünsün sinus kvadratı alfa, vurulsun tangens kvadratı alfa. Bərabər. Nə qaldı? Deməli, qaldı ki, kosinus kvadratı alfa bölünsün sinus kvadratı alfa, vurulsun tangens kvadratı alfanı da sinus kvadratı alfa, vurulsun kosinus kvadratı alfa şəklində yaza bilərik. İxtisar gedəcək hər biri bir-birlə. Doğru cavab olacaq. 1. 1. 43. 1. 44 də bu tipdə məsələdir. 45 nömrəli məsələ. 45 nömrəli məsələdə deyir ki, sinus alfa plus kosinus alfanın kvadratı ifadəsini sadələşdirin. Bölünsün 1 plus sinus 2 alfa. İlk öncə bu verilmiş bu sürəti müxtəsər vurma düsturudur. A plus B-ni mötəzə kvadrat şəklində açırıq. Yəni, sinus kvadratı alfa plus 2 sinus alfa kosinus alfa plus kosinus kvadratı alfa. Məxrəc olacaq 1 plus sinus 2 alfa. Bərabər.
Sinüs kuadratı alfa plus kosinüs kuadratı alfa bize 1 verir. 1 plus. 2 sinüs alfa kosinüs alfa ise sinüs 2 alfa demektir. Məxrəcdə olduğu kimi yazırıq. Sinüs 2 alfa. Sürət və məxrəc eynidir, bərabərdir. Bir-birilə ixtisar edəcək. Doğru cavab olacaq B variantı. 46 da bu tipdə məsələdir. 47 nömrəli məsələ. 47 nömrəli məsələdə. 47 nömrəli məsələ. Sinüs 27 bölünsün. 1 plus kosinüs 27. 1 minus kosinüs 27. Bölünsün sinüs 27. Faydasının qiymətini tapın. Ortak məxrəc gətirirəm. Sinüs 27 vurulsun. 1 plus kosinüs 27-yə. Sinüs 27-ni sinüs 27-də vursam. Sinüs kvadratı 27. Minus 1 minus kosinüs 27 vurulsun. 1 plus kosinüs 27 şəklində. Bərabər. Deməli, nə alırıq buradan? Alırıq ki, bərabərdir. Aha, sinüs kvadratı 27 dərəcə. Bu isə 1 minus kosinüs kvadratı 27 dərəcənin düsturudur. 1 minus kosinüs 27, 1 plus kosinüs 27. Yəni, A kvadratı minus B kvadratı düsturu şəklində. Məxrəci olduğu kimi yazıram. Sinüs 27, 1 plus kosinüs 27 dərəcə. Bərabər. Burada nə qaldı? Sinüs kvadratı 27, plus kosinüs kvadratı, mənfi-mənfi vurulanda plus kosinüs kvadratı 27 və minus 1. Bax, bu şəkildə qaldı. Məxrəcdə isə sinüs 27 vurulsun, 1 plus kosinüs 27 qaldı. Bərabər. Baxın, sinüs 27-nin üzərinə kosinüs kvadratı 27 gəlsə, bizə 1 verəcək. Yəni, bu düsturdur. Yəni, 1 minus 1, məxrəc sinüs 27, 1 plus kosinüs 27. Birdən 1 çıxsaq, 0. 0-ı bu məxrəcə bölsək, doğru cavab alırıq, 0. Doğru cavabımız oldu 47, 0, Y variantı. 48 də bu tipdə məsələdir, 49 nömrəli məsələ. İfadənin qiymətini tapın. Ümumiyyətlə, kosinus cüt funksiyadır. Cüt funksiyadırsa, daxilindəki mənfini yox edəcəkdir. Kosinus 330 dərəcə. Sinus isə tək funksiyadır. Mənfi qarşı keçir, sinus 150 dərəcə. Bərabər, kosinus 130 dərəcə yaza bilərik ki, mənfi. Kosinus 360 minus 30 dərəcə. Sinus 150-ni isə sinus 90 plus 60 dərəcə şəklində yaza bilərik. Ya da 100, adını dəyişmək istəmirəm. 180 minus 30 şəklində yaza bilərik. 180 minus 30. Bərabər. Mənfi qarşıda. Kosinus 2 pi olduğuna görə 360. Adı dəyişməyəcək. Kosinus. 4-cü rüb, 330 4-cü rübdür. Kosinus işarəsi müsbət. Elə bu kosinus 30 dərəcəyə bərabərdir. Sinus pi olduğuna görə adı dəyişmir. Sinus 150 dərəcə 2-ci rübdə olduğuna görə işarəsi müsbət olacaq. Yəni, bir olduğu kimi qalacaq işarəsi. Sinus 30 dərəcə bu şəkildə. Bərabər. Mənfi. Kosinus 30 dərəcədə aldığı qiymət kök altı 3 bölünsün 2. Bölünsün. Sinus 30 dərəcədə aldığı qiymət 2-də 1. Bax, bu şəkildə. Bərabərdir. Mənfi kök altı 3 bölünsün 2. Vurulsun 2. Bərabərdir. Mənfi kök altı 3. B variantı. 50 nömrəli məsələyə keçid alırıq. Deməli, 49 yazdıq, 50. Sinüs alfa plus kosinüs alfa bərabər kök altı 2 olarsa, alfa bucağı hansı rübdədir? Ümumiyyətlə, sinüs alfa plus kosinüs alfa kök altı 2. Kök altı 2 təqribən 1 tam onda 4 çıxır. 1 tam onda 4 isə, yəni birdən böyük ədəd. Bax, kök altı 2-dən təqribən çıxır 1 onda 4. 1 onda 4 isə 1 onda 4 birdən böyük olduğuna görə. Deməli, sinüs alfa və kosinüs alfa birinci rübün bucağı, hər ikisi müsbətdir. Müsbətdir ki, bucaqlar toplanıb və birdən böyük qiymət alınıb. Deməli, hər ikisi alfa ümumiyyətlə birinci rübdə yerləşir. 51 nömrəli məsələ. Tangens 1, tangens 2 və s. tangens 88 vurulsun, tangens 89. İfadənin qiymətini tapın. Tapaq. Tangens 1 vurulsun, qruplaşdırıram. Tangens 89. Tangens 2 vurulsun, tangens 88. Bax, bu şəkildə hamısını qruplaşdıranda yerdə təkcə qalacaq tangens 45 dərəcə. Bərabər. Tangens 1-i olduğu kimi yazıram. Vurulsun. Tangens 89-u kotangens 1 kimi yaza bilərəm. Haradan aldıq? Tangens 89 bərabərdir. Tangens 90 minus 1 şəklində yaza bilərəm. Bərabər. 90 olduğuna görə adı dəyişəcək. Kotangens 1. Bax, bu deməkdir. Get Nuray versin sənə. Get. Hə?
Ha, kotanges 1'dir. Kotanges 1'e beraberdir. Tanges 1 vurulsun, kotanges 1 vurulsun. Tanges 2 vurulsun, kotanges 2 vesaire bu şekilde devam edir. Vurulsun en nihayet tanges 45'te aldığı kıymet 1 beraber. Tanges 1 ve kotanges 1 hemşe bunların hasili yani 1'e beraber olduğuna göre ümumilikte hasil 1'e beraber olacak. 51 C variantı. 52 de bu tipte meseledir. 53 numaralı mesele. İfadenin kıymetini tapın. Koşunuz. Koşunuz koşunuz. Yani birinci koşunuz koşunuz ve sinüs sinüs gelirse demeli bu koşunuz. Koşunuz ait bir toplama teoremidir. Koşunuz koşunuz aitdirsə, ortada mənfi varsa demeli bu toplanacak. Koşunuz 26 plus 34 beraberdi. Koşunuz 60 derece. Koşunuz 60'da aldığı kıymet 2'de 1. Doğru cevap D variantı. 54 de bu tipdədir. Baxın, ortada kosinus kosinussa deməli bu kosinusa aiddir. Ortada plus varsa çıxılacaq. 73-dən 13 çıxırıq 60. Kosinus 60-da aldığı qiymət 2-də 1. 55 de bunun kimidir. 108-dən 18 kosinus kosinus kosinusa aiddir. Toplama varsa çıxırıq. 108-dən 18 çıxırıq. 108-dən 18 çıxanda 90. Kosinus 90-da aldığı qiymət 0. 56 nömrəli məsələ. Tangens 23 vurulsun. Tangens 67. Baxın, vurulsun. Tangens 67-ni yaza bilərəm ki, 90 minus 23 dərəcə. 90-dan 23 çıxanda həqiqətən də tangens 67-ni verəcəkdir. Bərabər. Tangens 23 vurulsun. Tangens 90 pi bölünsün 2 olduğuna görə adı dəyişəcək. Birinci bucaqda işarə dəyişmir. Kotangens 23 şəklində yaza bilərəm. Bərabərdir. Əsas eyniliklərdən biridir. Bunların hasili 1-ə bərabərdir. 56-y. 57 nömrəli məsələ. 57 nömrəli məsələdə deyilir ki, tangens 135 plus kotangens 125 ifadəsinin qiymətini hesablayın. Baxın, yazıram burada. Tangens 35 plus kotangens 125. Kotangens 125 bərabər. Tangens 35 olduğu üçün yazıram. Plus kotangens 125 yazıram ki, 90 plus 35 dərəcə. Həqiqətən 90 üzərindən 35 gəlində 125 verir. Bərabər. Tangens 35 dərəcə, kotangens 125 dərəcə, ikinci rübün bucağıdır. İkinci rübdə aldığı qiymət mənfidir. Minus, adı 90 olduğuna görə adı dəyişəcək. Tangens 35 dərəcə, tangens 35-dən tangens 35 çıxsa bizə verəcək 0, 57 C variantı olacaq. 58 nömrəli məsələ də bu tipdədir. 59 nömrəli məsələ. Sinüs 23 bölünsün, kosinus 67 dərəcəni ifadənin qiymətini hesablayın. Sinüs 23, kosinus 67. Sinüs 23 bölünsün, kosinus 67. Bərabər. Sinüs 23. Sinüs 23 olduğu kimi yazıram. Kosinus 67-ni isə kosinus 90 minus 23 şəklində yaza bilərəm. Bərabərdir. Sinüs 23. Birinci rübün bucağıdır, işarəsi müsbət. 90 olduğuna görə, yəni pi bölünsün 2 olduğuna görə funksiyanın adı dəyişəcək. Olacaq sinus 23 dərəcə. Bir-biri ilə ixtisar gedəcək. Bərabərdir 1. Və ən nəhayət sonuncu 60 nömrəli məsələ. 60 nömrəli məsələdə deyilir ki, kotangens 3 pi bölünsün 2 minus alfa plus kotangens alfa bərabər 5 olarsa tangens kvadratı alfa plus kotangens kvadratı alfanı tapın. Ümumiyyətlə, kotangens 3 pi bölünsün 2. 3 pi bölünsün 2 olduğuna görə bunun adı dəyişəcək. 3 pi bölünsün 2. 3 pi 270 dərəcə, 270 dərəcədən kiçik bir bucaq, 3-cü rübün bucağı olduğuna görə, kotangens və tangens hər ikisi 3-cü rübdə bilirik ki, müsbət olduğuna görə işarəsi də dəyişməyəcək. Yəni, müsbət olduğu kimi qalacaq. Tangens alfa qalır bunun yerinə, plus kotangens alfa bərabər 5 olarsa və bizdən bunun kvadratını soruşur. Nə soruşur? Tangens kvadratı alfa plus kotangens kvadratı alfa bərabər sual. Bax, burada aldığım ifadənin hər tərəfini kvadratı yüksəldirəm. Onda alacağım ki, tangens kvadratı alfa plus 2 tangens alfa kotangens alfa plus kotangens kvadratı alfa bərabərdir 5-in kvadratı 25. Tangens kvadratı alfa plus kotangens kvadratı alfa plus tangens alfanı kotangens alfaya vursam 2 eləyəcək. 2 vurursa 1 eləyəcək. 2-ni də 1-ə vursaq elə 2 bərabər 25. Onda bizə soruşulur ki, bizə bunu tapmaq tələb olunur.
Kotanjens kvadrat alfa plus tanjens kvadrat alfa beraber 25'ten de çıxırıq 23. Doğru cevap olur 23. 60 Y variantı. Bu videomda hələ ki bu qədər əzizlər. Növbəti videomda 60'dan 90'a qədər olan misalların izahını verəcəyim. Videonu bəyəndinizsə paylaşmağı, kanalıma abunə olmağı və ən əsası öz fikirlərinizi bildirməyinizi unutmayın.